bir müddətdir ki, Pakistanda Türkiyəyə dəstək məqsədi ilə Pakistanlıların lirə almasını təşviq edən kampaniya aparılır. Türkiyəyə, Türk iqtisadiyyatına dəstək məqsədi ilə Azərbaycanda da insanları, xüsusilə də iş adamlarını lirə almağa əvəzləndirmək, bu yöndə kampaniya aparmağa ehtiyac varmı? Belə bir addımın ölkəmizdə də atılması nə dərəcədə məqsədə uyğun olardı? Kanal 13-ə açıqlama verən Türk İslam Araşdırmaları Mərkəzinin sədri tarixçi alim Telman Üstətoğlu Türkiyəyə dəstək verməyin zəruri olduğunu qeyd etdi. Ümumiyyətlə, bugün dünyada çox kritik qlobal proseslər cəryan edir. Biz Türkiyə ətrafında yaşanan proseslərə baxsaq, görərik ki, Türkiyənin təmsil etdiyi dəyərlər, Türkiyənin böyük dövlət keçmişi, coğrafiyada Orta Doğu, Orta Asiya, Balkanlar coğrafiyasında böyük tarixi keçmişə sahib olması Türkiyəni hədəf halına gətirir və Türkiyə bugün yalnız deməli İslam aləminin deyil, ümumiyyətlə zülm altında inləyən qlobal imperializmin zülmü altında inləyən insanlığın da ümidi halına gəlib. Belə bir ortamda, belə bir şəraitdə Türkiyənin hədəf seçilməsi təsadüfi deyil. Yəni biz 2013-cü ildən etibarən ardıcıl olaraq Türkiyənin sistemli imperial saldırılar, hücumlar altında olduğunu görmüşük. 17-25 Aralık dekabr hadisələri, ondan sonra Türkiyədə MİT böhranı dediyimiz böhran, ondan sonra artan terror hadisələri, daha sonra 15 Temmuz, 15 İyul hadisələri, dövlət çevrilişinə cəhd, FETÖ yapılanması, IŞİD və digər terror qruplarının sistemli olaraq Türkiyəyə qarşı istifadə olunması Türkiyənin hədəf seçildiyini göstərir və Amerika tərəfindən Türkiyənin təkrar onların öz limanlarına dəmirlənməsini, Türkiyə gəmisinin istəyirlər. Və bunlar heç birisi, bütün bu saldırılar, bütün bu həmlələrin heç birisi nəticə vermədiyi zaman, bunlar hamısı bərtaraf edildiyini görən deməli imperial mərkəzlər bu səfər iqtisadi hücum təşkil edirlər Türkiyəyə qarşı. Bütün Türk İslam aləmini bugün bu iqtisadi deməli saldırılar qarşısında Türkiyənin yanında cəmləşməsi lazım. Çünki Türkiyə bütün Türk İslam aləminin lokomotividir, əsas öncü gücüdür və Türkiyənin qorunması Türk İslam aləminin güclənməsi, qorunması anlamına gəlir. Bu mənada lirənin gücləndirilməsi, lirənin yəni xüsusən Türk dünyasında Türkiyə ilə ticarət ön plana çəkilməlidir. Türkiyə istehsalı olan məhsulların əgər xaricdən mallar alınıb gətiriləcəksə, mütləq Türkiyə istehsalı olan mallara üstünlük verilməlidir. Eyni zamanda Türkiyə ilə ticarət, ümumiyyətlə dövlət səviyyəsində və şirkətlər, böyük şirkətlər olaraq lirə və manat, yəni milli valyutalar səviyyəsində aparılmalıdır. Yəni bütün bu imperial rıçaqların, vasitələrin deməli təsirsiz hala gətirilə bilməsi üçün mütləq milli deməli çizgidə milli valyutalarla bax bu ticarət dövriyyəsi aparılmalıdır. Lirəyə Azərbaycanda, Türk dünyasındakı iş adamları da sahib çıxmalıdır. O da eyni zamanda bizim Türk milli pul vahidimiz kimi sahib çıxmaq lazımdır. Yəni yeri gələrsə Türk lirəsi hesabları açılaraq ticarət dediyim kimi Türkiyə ilə ticarət ümumiyyətlə bu istiqamətdə aparılmalıdır. Və eyni zamanda üçüncü ölkələrdə də Türkiyə və Azərbaycanlı Türk dünyasından olan iş adamları birgə layihələr həyata keçirərək iqtisadi gücünü artırmaq üçün, Türk dünyasının iqtisadi gücünü artırmaq üçün əllərindən gələni etməlidirlər. Bu olduqca vacib bir məsələdir. Yəni Türkiyənin güclü olması bütün Türk dünyasının güclü olması anlamına gəlir.